Əzizlərim, hər vaxtınız xeyir, gününüz mübarək olsun. Bugün 28 aprel 2025-ci il çox gözəl gündür mənim üçün. Ailəmiz üçün çox dəyərli bir gündür. Bugün gözəl anam 1945-ci ildə Borçalıda Bolnis rayonunun İncəoğlu kəndində dünyaya göz açmışdı. Yer üzündə ən ulvi məhəbbət anadır. Ən isti sığınacaq ana qucağıdır. Ən şirin layla ana laylasıdır. Anasız olmasın ömrü heç kimin. Dünya bir yanadır, ana bir yana. Körpəsin uğrunda beşik başında gecələr yatmayan yalnız anadır. Mən gözəl anamı ürəkdən təbrik eləyir, ona həyatda ən gözəl nemət olan can sağlığı arzu eləyirəm. Və Allahdan arzu eləyirəm birər-birər bütün nəvələrin toyunu görsün inşallah. Gözəl anam. Qohum qonşuları hər zaman andın. Onları özünə bir həmdəm sandın. Çalışıb gecəni gündüzə qatdın. Ad günün mübarək, ay gözəl anam. Şad günün mübarək, ay gözəl anam. Çox sınağa çəkdi səni yaradan. Sən məğrur dayandın daşdan, qayadan. Haramlıq görmədin heç vaxt mayadan. Ad günün mübarək, ay gözəl anam. Şad günün mübarək, ay gözəl anam. Ürəyim səninlə daim gülübdü. Qəlbimin pasını sevgin silibdi. Binəli başının tacı bilibdi. Ad günün mübarək, ay gözəl anam. Şad günün mübarək, ay gözəl anam. Bütün analara uzun ömür, can sağlığı arzu eləyirəm və Anamdır mənim adlı bir şeirlə yenə sizləri sevindirirəm. Əvəzsiz sevginin özüdür ana. Alim mürəkkəbi sözüdür ana. Möminin baxışı gözüdür ana. Analar anası anamdır mənim. Həmişə can deyən dilin var olsun. Ulu Tanrım özü sənə yar olsun. Səni sevməyəni görüm xar olsun. Analar anası anamdır mənim. Əbədi sevginin adıdır ana. Mənəm deyən kəsin canıdır ana. Döyünən ürəyin qanıdır ana. Analar anası anamdır mənim. Mənim bir kimsəm yox, o dərgahımdır. Adı yazılan yer qibləgahımdır. Məzarı olan yer səcdəgahımdır. Analar anası anamdır mənim. Qara bulud kimi gözləri dolar. Payız yarpağı tək saralıb solar. Binəli, Binəli yolunda qurbanın olar. Analar anası anamdır mənim. Canıma yanası anamdır mənim. Allah bütün dünyasını dəyişən analara rəhmət eləsin. Torpaqları nurla dolsun, yerləri cənnət olsun. Ruhları şad olsun. Amin. Amin deyən dillər var olsun. Bugün həyatda yaşayan anaları Allah pənahında saxlasın inşallah. Maşallah, maşallah olsun analarımıza.